Salam aziz dostlar. Qudi aminin vlogları davam edir. Hal-hazırda yufkali kişiləri görürsüz. Yemək bişirirlər. Açığı mən bunları uzaqdan görəndə elə bildim arvadlardır. Sonra yaxınlaşanda gördüm hala bunların bığı soqqalı var. İndi burada belə adətdir. Kişilər yufka geyinir. Başlarında da samanıdır, nədir bilinmir. Onsuz da mənə başa düşmürlər. Ağzıma gələn danışıram. Yemək də burada bişirirlər. Qabır kimi qazıblar. Yerdə bunların xəncəri zadı da var. Mənə başa düşsələr, bilsələr nə deyirəm, məni burada şoşqalayarlar. Vay da, çubuğu soxdu yemayın içinə. Mən yesəm uzaqbaşı burada şeylərdən yiyərəm. Atlardan yiyərəm, o sulu yemaya soxdu.